Kimdən ki danışır, yaşar, o düz deyə, o adam doğrudan dəhlədir. Hə. Amma yenə görürsən ki, yenə qulaq asan var ona. Qəribədir, yəni ona qulaq asanlara da təəccüblənir ki, hər adama qulaq asarlar. Yəni özü təkfir eləyir, təkfirçilər kimi danışır. Yaxın idi qardaşlar atdılar. Xavariclərdən biri indi sual verir ki, rükudan sonra əllərə qaldırana xavaric deyiblər. Kim elə deyib? Heç kəs demir. Sadəcə deyilir ki, bəli, xavariclərin müəyyən qismi hələ eləyirlər. Adət eləyiblər özlərinə. Bizim qardaşlardan da eləyən var. Heç kəs demir ki, rükudan sonra qalxan kimi o saat əli bağlasam xavaric olacaqsan. Yox, sadəcə oynayır. Bu da qulaq asır gör ki, deyir, belə demək olmaz, bu nə deyir, sən nə danışsan. İndi xavaricləri sevinsin də o birisi tərəfdir ki, mən görsən, sizi müdafiə elədim. Kimə deyirsən onu? Kim deyib ki, rükudan sonra əllərini qaldıran xavaricdir? Bəli, xavariclərin müəyyən qismi, bəli, adət eləyiblər özlərinə. Bu saat xavariclər göbəkdən aşağı tuturlar, həmbəlilər. Həmbəli məzhəbi qəbul. Azərbaycanda həmbəli olmayıb. Həmbəli məzhəbini belə tuturlar, hənəfilər kimi. Təbii ki, biz demirik kim əlin göbəkdən aşağıdır, xavaricdir, yox. Lakin söz əsnasında deyirik, bəli, var belə bir şey, var. Bəli, adətli. Yəni, bizim qardaşlarında tutan var, rükudan sonra. Sadəcə publikaya işləməkdir.